Salam əziz və dəyərli izləyici dostlarımız. Məlumat üçün bildirim ki, bugün 27 iyun 2023-cü il tarixdə saat 17:30 radələrində paytaxtın Nəsimi rayon ərazisində Səməd Vurğun küçəsində gördüyünüz bu ağ rəngli BMW markalı 90PY454 dövlət qeydiyyat nömrə nişanlı avtomobil idarə etməni itirərək 2 yol ayrıcındakı kəsişməyə çırpılmış ağaclara ziyan vurmamışdır. Xanım sürücüdən hadisənin baş vermə səbəbini soruşduqda xanım bildirdi ki, qəflətən gözümə günəş düşdü, ona görə də idarə etməni itirdim. Hazırda faktla bağlı Bakı Şəhər Baş Dövlət Yol Polisi İdarəsində hadisə ilə bağlı araşdırma aparılır. Nəticəsi barədə məlumat veriləcəkdir.